Reklam fasiləsi bitdi, futbol saatı davam edir. Bugünkü xüsusi qonağımız 3-cü dəfə ardıcıl çempionluq yaşayan Qarabağın kapitanı Rəşad Sadıqovdur. Rəşad, qısaca bu sualı verim, ondan sonra isə anons elədiyim məsələyə keçəcəm. Çempionluq əldə elədiniz, hər il fərqli-fərqlidir sözsüz. Səncə bu 3-cü çempionluqda, yəni belə deyək, çempionluqdan əlavə nələr qazandı komanda? Bəlkə anlaşma baxımından, bəlkə yeni oyunçular, bəlkə daha fərqli şeylər bizim görəmədiyimiz tərəflər. Bu çempionatda qazandığımız şeylərdən əsas vacib əmrlərdən nə oldu ki, sabitlik oldu. Keçən çempionatlarda, yəni çempionluğumuzda hər ikisində də qeyri-sabit çıxış eləmişdi il boyu, amma yaxşıdır ki, sonluqda çempion olurduq. Amma bu illəri bayaq Ceyhun da qeyd elədi ki, həm Avroliq, həm Kubok, həm də ki, millin üzvləri çox idi heyətimizdə. Ona baxmayaraq, çox şükürlər olsun ki, sabit çıxış elədi. Oyun üslubumuz dəyişdi bir balaca. Üslub deməzdim, yəni sistemimiz dəyişdi. Mərkəzdə əvvəl 2 dayaq yarım dəfəçisi ilə playmaker oynayırdıca, indi artıq 1 və 2 dənə yarım dəfəçisi kimi oynayırıq. 3 dayaq yarım dəfəçisi kimi bəzən oynayırıq və yaxud bəzən 2 dənə hücum meyilli dayaq yarım dəfəçisi adlandıraq. Necə adlandıra bilmirəm, amma sistemimizdə dəyişiklik oldu. Ən əsas da qazandığımız təcrübə oldu. Yəni, uşaqlar da bir daha başa düşdülər ki, komanda olaraq da başa düşdü ki, yəni, iş və ciddi yanaşanda, disiplinə fikir verəndə, məşqlərə fikir verəndə, yəni, görsən ki, nəticə də olur və bu ən əsas amildir idi məndə. Qazandığımız bu tür şeylər çox oldu. Ən əsas da kubokdur, medaldır, təbii ki, nəticədir, yaddaşlarda qalan nəticədir. Hər şey bu nəticə üçün eləyirsən, sonuçta da nəticə olanda adama 2 qat xoş olur. Rəşad, bilirəm ki, mətbuatı çox diqqətlə izləyən birisən, yəni futboldan, futbolçular arasında düzdür, əksəriyyəti izləyirlər, amma sən daha dəqiq izlədiyini bilirəm və bu baxımdan çox gözəl anlayıram ki, məlumatım var. Xüsusən Kubokun yarım finalında Neftçi Qəbələ oyunundan sonra yaşananlardan hakimlər və mətbuat nümayəndələrinin bir araya gətirilməsindən. İlk öncə Ceyhunun da müdaxiləsini istəyəcəm bu yöndə. Qəbələ tərəfinin fikirləri maraqlı idi. Qəbələ sezonun sonunda rəhbərlik qismində artıq, belə deyək, üsyana başladı. Mənim fikirlərini bildirdi. Səbui Səfiyarlı, klubun rəsmisi, nümayəndəsi, CBC Sport kanalında 3-cü hissə verilişində qonaq olmuşdu. Mən onu ümumiyyətlə, fikirləri maraqlı idi mənim üçün. Və bir açıqlamalarından biri bu idi ki, Ceyhun, bizi sanki sıxırdılar ki, yəni onsuz da biz etiraz eləmirik. Yəni onsuz da biz bu fikirdə deyil, biz o yönlü klubdan deyirik ki, hər dəfə hakimliyə etiraz edək, fikirlərimizi bildirək. Yəni bu yönlən sanki bizə elə gözlədirlər ki, Qəbələyə nə istəsən, hansı addıma atsan və yaxud Qəbələyə qarşı bunu eləmək olar, onsuz da danışmayacaqlar. Və ikinci, Qarabağa bağlı olan tərəfi bu idi ki, Əliyar Ağayev Qarabağ qəbələnin 4 oyununu idarə edib və 3-də Qarabağ qələbə qazanıb. Demək, başlayaq sualınızın birinci hissəsindən. Görürlər ki, biz səsimizi çıxartmaq və bizə qarşı haqsızda davam edir. Yəni ki, danışmayacaq da onsuz da. Belə deyək, Səbuhin o birinci səsləndiyi fikirdən həqiqət payı çoxdur. Nəyə görə? Çünki Qəbələ, məsələn üçün, bizim bəzi klublardan fərqli olaraq həqiqətən də tarixinə baxsaq, yəni 10 illik bir klubdur. 10 il ərzində ən böyük bundan qabaq Qəbələn hakim... Diniyevlə bağlı. Bəli, Ramil Diniyev Qəbələdəki Qəbələ Neftçi oyununda Qəbələnin qapısına olmayan penalti təyin eləmişdi və azarkeşlər ayağa qalxmışlar. Ondan sonra ikinci bu, yəni qalxı, ikinci sərt etirazdır. Yəni, xatırlayırsam mı, 2 həftə yoxsa 3 həftə bundan qabaq, hələ bu söz söhbətlə olmamış, mən efirdə dedim ki, Qəbələ bu illəri hakim əleyhinə hakim, ən çox hakim səhvi olan 2 klubdan biridir. Və mən açıqım bu günləri görürdüm və biz Qəbələdən yadına gəlir, 3 həftə əvvəl Qəbələdən biz verilişə kimsə dəvət eləmək istəyəndə gəlməmişdilər. Amma məncə onda çıxıb bu fikirlər səslənsə daha yaxşı olardı. Bəlkə də indiki vəziyyəti qabağını ala bilərdilər, yəni o açıqlamalarla qabağını ala bilərdilər, amma görünən odur ki, vəziyyət bu yerə gəldi. Amma ikinci məsələ ki, Əliyar Ağayevin idarə etdiyi 4 oyunun 3-də məğlub olublar. Bunun haradasa razı elə, məncə bu biraz təsadüfdür, belə deyək də, yəni ölkənin ən yaxşı hakimi. İttiham eləmədi, həm ittiham elədi, həm də eləmədi. Yəni, sonuncu açıqlama budur ki, yəni sanki Qəbələnin hansı oyununda xal itirməsi lazımdırsa, ora Əliyarı göndərdilər. Biz belə düşünməyə başlamışıq. Elə siz hər bir insan istədiyi bir şey düşünməkdə sərbəstdir, yəni onun öz hüququdur. Amma onun o düşündüyü, onun subyekti fikridir. Yəni, mən o qədər də burada həqiqət payı görmürəm, məncə elə deyil. Yəni, açıq deyim ki, mən Əliyar Ağayevin sifariş götürəcəyinə inanmıram.
Yəni məncə sağlam əqidəli insandır. Mən də ona inanıram. Əliyar Ağayev, mən Hakimlər Komitəsinin sədri kimi, yəni Xəqani Məmmədovun addımlarını başa düşmədim. Yəni mənə görə mənim şəxsi düşüncəmdir. Özünü müdafiə eləmək üçün Əliyarı verdi qabağa. Yəni divar kimi verdi qabağa və onun arxasında gizləndi. Yəni bu hakimlik, yəni bu addım nəyə? Yəni bu komitə sədri yuxarı aşağı ən lazımlı anda müdaxilə etməli olduğu anda, yəni ümumi fikirlərlə hə qoydular Əliyar Azərbaycanın bir nömrəli hakimi getdi. Hər hakim səhv edir də. Amma bir şey var, sən birincisi açıq deyim ki, həmin o iclasda mən şəxsən özüm iştirak edirdim. Məncə Xəqani Məmmədov burada kifayət qədər Əliyar Ağayevi müdafiə elədi. Yəni bir sədir, bir rəhbər öz işçisinin arxasında dayanan kimi. İkinci məsələ ki, Əliyar Ağayev özü Xəqani Məmmədova yaxınlaşıb ki, mən bir müddət istirahət eləmək istəyirəm. Bilsin nə dedim. Yəni bu bu təklif bu, hakimin özündən gəlib. Yox. İnsanın psixoloji durumu korlanıb. Yəni bilsin, bir gecənin içində əleyhinə 20 yazı yazılıb. Əliyar neçə müddətdə ən çətin oyunlara Əliyarı təyin edirdilər. Fəli. Yəni sözsüz ən problemli oyunlar Əliyara gedirdi. Bu demək bu iki şeydən xəbər verir. Əliyar çox güclü hakimdir. Əliyarda arxayınlıq olduğunu 100% deyirəm. Əliyar arxayınçılığının qurbanı oldu. Yəni bu özündən çox təriflədik, biraz da normasını aşdıq, görünən bizdə də səhv var və Əliyar onun qurbanı oldu. Yəni düzgün analizlər eləməməyin və yaxud da arxanlaşmanın. Amma məsələ nədən ibarətdir? Bir hakimi nə qədər oyunlara idarə atmaq olar? Bir hakimi nə qədər çətin oyunlara göndərmək olar? Demək ki, burada orada da səhv var. Sənin əlində hakim ehtiyatı, yəni azlığı var. Bu kimin problemidir? Bu Xəqani Məmmədovun problemi. Bəli, biz Anar Salmanovu, yəni qovulanda onun yəni səhvlərini qəbul edir. Anar Salmanov da eyni şey eləmişdi. Yəni cərimə meydançasından kənarda penalti vermişdi. Bir abırçı bir penalti. Bəli, 1 il, 2 il cərimə başa düşdük. Yəni qovursansa deməli ehtiyatın olmalıdır ki, qovursan da, qovmalısan bu hakim. Yoxdursa onu hansısa bir düzgün yola gətirib, yəni müəyyən bir yol tapıb yenidən ondan istifadə eləməlisən. Ehtiyatı yoxdur bu adamın. Eyni şey, Rəşad, nəyə məsələyə toxunuram? Yəni, bu açıqlama bu yöndədirsə, bəli, istəsə də, istəməsə də bu açıqlamanın bir yönü odur ki, Qarabağ qəbələ oyunlarında Əliyarın səhvləri nəticəsində Qarabağ oyunları udur və bu gün də qəbələdən çox öndədir. Bu deməkdir ki, bunun bir yönü də ona, mənim düşüncəmə görə odur ki, Əliyar Ağayev Qarabağa kömək edir. Sənin düşüncən odur, yoxsa? Mənim fikrimə görə, yəni ondan bu çıxır. Onun dediklərindən, yəni səhv oyun açıqlamalarının... Bəs sən necə fikirləşsin sən onu? Yəni, Əliyar doğrudan da mı Qarabağa kömək eləyir və yaxud da ki, Qarabağın çempionluğunda əsas pay sahibi hakimlərdirmi? Sən necə düşünürsən? Mən o fikirdə deyiləm. Bəs sən necə deyilsin? Təbii ki, yox. Məncə, yəni, bugünkü Qarabağın hakim köməyinə Azərbaycan çempionatda ehtiyac yox. Bugünkü gündə, mən sizə deyim də, açıq deyirəm. Bugünkü gündə Neftçinin də, Qəbələnin də, Zirənin də, Interin də, kimin azarkeşinə bu sualı versən ki, Qarabağ hakimlər çempion elədi, hamı bir səslə deyəcək yox. Yəni, bugün mən çempion olmuşam, burada oturub bu mövzu haqqında geniş danışmağa özümdə elə bilirəm ki, hüququm çatmır, haqqım çatmır. Yəni, ola bilər kimsə nəsə bir söz deyib, bu mövzu ətrafında mən geniş danışa bilərəm, saatlarla danışa bilərəm. Sadəcə olaraq yaxşı olar ki, bunu indi kamera qarşısında, verilişdə azarkeşlərimin qarşısında danışmayayım. Yəni, mən sizə balaca bir misal gətirəcəm. Deməli, 4 il bundan qabaq qarşımıza çempionluq məqsədi qoyulmuşdu. Rəhbəri də qarşımıza çempionluq qoymuşdu. Mətbuat da çempionluq tələb eləyirdi. Azərkeşlər də çempionluq tələb eləyirdi. Qarabağ həmin il 4-cü yer tutdu. Avroliqa da getmədi. Sakitcə gəldi, Razivalkada soyunduq. Qurban Qurbanov dedi ki, məğlub olmusunuz. Həmişə qalib gəlmək olmur. Tarif bəy girdi soyunma otağına, dedi ki, minnətdaram bu il çıxışımıza görə çıxdı getdi. Hamı dağılışdı, hamı getdi istirahətinə. Gəldi o bir sil başladıq hazırlaşmağa qarşıdakı ilə. Heç kim çıxıb kimsə günahlandırmadı. Hamımız günahı özümüzdə gördük ki, biz ucuzluq oyunu bizim də yetərincə, bizə qarşı hakim səhvləri var idi, yetərincə. Amma heç birini abartmadıq, heç birini qabartmadıq. Nəyə görə? Çünki nəticə yox idi deyə fikirləşirdi ki, dilimiz qısadır. Yəni, biz fakt məğlub olmuşuq meydanda. Yəni, mən əgər rəqibdən iki baş üstün oynasaydım, mən əgər bəzi episodlarda rəqibin qarşısını ala bilsəydim, təbii ki, bu söhbətlər isə hakimin o səhvlərinə də ehtiyac olmayacaqdı. Amma bu günləri hər şeyi sırf hakimliklə bağlamaq, məhz bu illəri ki, Qarabağı çempion elədilər və yaxud da ki, biz Qarabağa nəyəsə görə məğlub olduq, valla düzgün deyil. Yəni, birincisi bizim nə hakimə ehtiyacımız var köməyinə, nə də başqa bir şeyə. Biz məğlubiyyəti qəbul edirik, nə ki, hakimin səhvinə qalibiyyəti. Nümunə göstərdiyi epizodlar da var idi. Mənim də nümunə göstərdiyim o qədər epizodlar var ki, məsəl üçün sizə bir də nümunə deyim. Bakıda bir-bir oynadığımız oyunda qeyd olunur ki, Qarabağ ofsaytdan qol vurdu. Bəli, orada ofsayt 10-15 cm var.
1-0 biz geridə və olmayan penalti təyin edilir Əli Ərağayev. Niyə ondan heç kim danışmır? Vəş vursaydı 2-0 gedəcəydi oradan soyunma geyinmə otağına. Oyun da bitəcəydi, biz də ağzımızı açmayacaqdı. Necə ona qədər olmuşdu dəfələrlə, orada ağzımızı açmayacaqdı. Əli Ərağayev bizə qarşı da çox səhvlər eləyib. Bizim Interlə keçən oyunumuzda 2 dənə qırmızını vermədi. 2 dənə qırmızı. Özü də sonra eşitdiyimə görə federasiyada etiraf edib ki, bəli 2 dənə qırmızı vardı, vermədi. Səhvim idi. Meydanda yaxınlaşdım, Əliyar qırmızıdır, görürsən, yox qırmızı deyil. O qədər bizə qarşı səhvlər. Mən balaca misallar gətirirəm. Bu dəqiqə mən də biz də çıxa bilərik, video rolik buraxa bilərik, epizodları yığıb buraxa bilərik, keçmişdə qalan epizodları yığa bilərik. Biz ikinci tutanda heç vaxt çıxıb demədik ki, Neftçini kimsə çempion elədi. Biz həmişə dedik ki, Neftçi güclüdür, Neftçi çempion oldu. Ola bilər xeyrinə hardısa hakimlər səhvlər eləmişdi. Bizim də xeyrimizə hakimlər səhvlər eləyir. Eləcə Qəbələnin də, eləcə Interin də, eləcə Neftçinin də. Kim deyə bilər ki, hakim mənə xeyrimə səhv eləmədi və yaxud ancaq rəqibin xeyrinə səhvlər elədi? Yoxdur elə bir şey. Valla bizə hakim səhvləri lazım deyil. Bizə hakim and olsun Allah, mən ikinci yer üstünü ondan üstün tuturam. Üçüncü yer ondan üstün tuturam ki, öz gücümlə nədir qoy olsun. Amma bu illəri, yəni ki, adam dilinə də gətirmək istəmir ki, bu boyda xal fərqini hakimliklə bağlamaq. Həqiqətən, yəni danışmaq istəmirəm. Danışsam çox danışaram bu mövzu haqqında. Xüsusilə də yəni qarşımdakı Qəbələdir. Qəbələ ilə həmişə münasibətlərimiz yaxşı olub. Həmişə, yəni o komandanın uğurlarına ürəkdən sevinmişəm. Hətta bu il qrupa düşəndə də çox sevinirdim. Sadəcə olaraq mənim fikrimcə Qəbələnin problemi o idi ki, ilk dəfə idi ki, bu cürünə iki düşərgədə oynayırdı. İlk dəfə idi ki, iki düşərgədə oynayırdı və ən əsas da problemi o idi ki, Cavid Hüseynov. Yəni o komanda lideri idi. O Cavid Hüseynov getdikdən sonra nə qədər də olsa o yükü üzərinə götürə biləcək oyunçu olmadı. Olur, yəni legionerlər də var, yaxşı seçilən legionerlər də var, heyətlərində yaxşı heyətləri də vardı, amma Cavid o komandada başqa bir oyunçu idi. Yəni istər liderlik idi, istər soyunub geyinmə otağında, istər meydançada oyun üzərinə götürmək idi, işləmək idi, top almaq idi. Bir də ki, həm çempionluğu oynayırdı komanda, həm də ki, Avrolikdə önəmli oyunlar oynayırdı, ciddi rəqibləri vardı qrupa oyda. Yəni əsas problem oradan yarandı, bizim xal fərqimiz oradan yarandı ki, bizdə o təcrübə var idi, biz rotasiyaya yol verirdi çox oyunlarda. Biz ona heyətimizi hazırlamışdıq, ona görə heyətimiz geniş idi. Bizim sadəcə olaraq Qəbələdən üstümüz onda oldu, xal fərqi də yarandı. Yəni 25 xal fərq var hal-hazırda. Yəni, əsas oldu, birinci oyunda da səhv oldu. Hətta mənim səhvimdən sonra da hesab bərabərləşdi. Biz oradan da qalib kimi ayrılmadıq ki, deyək ki, hakimin səhvindən sonra bizdə xal üstünlüyü yarandı. Birinci oyunda 2-2 bitdikdən sonra. Mən də razı idim ki, penalti yox idi. Qırmızı da mübahisəli qırmızı idi. Mən oyunun içində də mənə şübhəli gəldi o qırmızı. Hətta özüm də yaxınlaşdım, dedim ki, elə bil yox, dir yox. Bakovu dedi ki, qırmızıdır. Amma ondan sonra bir-birdəki oyunda da məsəl üçün Əliyarın bizə qarşı olmayan penaltidir də, yəni 100% kim istəyir dəfələrlə qoysun, o baxsın. Mənim fikrimə görə orada penalti yox idi. Səsimizi çıxartmadıq, meydanda da səsimizi çıxartmadıq. 2-0-da oyun bitəcəkdi, 65-70-ci dəqiqə idi. O dəqiqələr. Yəni, birbirimizin uğurlarına, birbirimizin qələbələrinə kölgə salmayaq. Onsuz da yəni, bir dənə komandamız çempion oldu bu günləri. 3 il, bax belə danışaq da, 3 il Neftçi çempion oldu, Neftçini çempion elədilər. Bu şüar getdi. 3 il Qarabağ çempiondu, 3 ildir Qarabağ çempion elədilər, bu şüar gedir. Bu niyə belə olmaz axı belə də? Yəni hər dəfə iminlə qabaqda gedən komandanı ləkələməyə, iminlə onun adresini nəsə deməyə, valla düzgün deyil. Yəni bu şeyləri artıq son qoymaq lazımdır. Gələn il kim çempion olacaq? Zira olacaq, Kəpəz olacaq, Qəbələ olacaq. Allah köməkləri olsun. Kim olur olsun, özümüz kidir də bu. Qıraqdan gəlib çempion olmamışıq ki biz. Və yaxud sabahları Neftçi çempionluq qıraqdan gəlib olmurdu ki. Bizim çempiondur da. Sonra gəlib təzədən bizi təmsil edirdi Avropada. Uğurlu oyunlar nümayiş etdirirdi. Doğrudan da baxırdı ki Neftçinin heyəti yaxşı idi. Yaxşı oyun nümayiş etdirirdilər, baxımlı oyun göstərirdilər. Biz özümüz dəfələrlə cəhd edirdik, onlar üzərində qələbə qazana bilmirdik. Sırf deyək ki, həmin illərə Neftçi hakim hesabına çempion olub, şəxsən mənə o elə bir ki, insafsızlıq olar. İnsafsızlıq olar. Yəni yalnız da meydanda da görsən, güclülər biz mübarizə aparırdıq. Bəzi oyunlarda da udurduq onları, amma ki ustalıq olaraq görsənirdi ki, bizdən üstündülər. Sonuçda da 10 xal fərqi ilə, 7 xal fərqi ilə nə cürsə çempion olurdular. Yəni bir dənə komanda çempion olmalıdır. Yəni bunu hər dəfə hakimlər təyin eləmir ki. Yəni bunu hər dəfə hakimliklə bağlamaq, yəni fikrimcə düzgün deyil. Kubokdan 1-2 epizod var. Yəni əsas Ceylon, sənin də iştirak elədiyin o hakimlərin iclasının səbəbi olan epizodları təqdim edirik. Burada yəni Əliyar da etiraf edib ki, penalti səhv verdim. Yəni getdim, evdə baxdım, penalti səhv verdim. Əsas müzakirə mövzularından biri o epizodu təqdim eləyəcək indi Rəşad Sadiqova verilən qırmızı vərəqə idi. Yəni bir daha təqdim eləyək həmin epizodu. Baxaq ki, yəni orada ikinci sarı vərəqəni haqq edirdimi? Yəni həmin epizodda digər epizodlarda təqdim eləyə bilər. Bu birinci sizin birinci oyunlandır. Yəni qırmızı həmin vərəqəni təqdim elədiyi epizod.
digər episodlarda, yəni ardıcıla təqdim edə bilərik. Burada əsas, yəni Səboy Səfiyarlığın da təqdim elədiyi, daha doğrusu nümunə kimi gətirdiyi episodlardan biri bu idi ki, burada əllə oyun var idi, amma penalti yox idi. Yəni bu video təkrara baxmamışdan əvvəl də mən qeyd elədim ki, yəni burada penalti səhv qərardır, əvvəlcə Ansin əlinə dəyir. Orada da qırmızı da ki, yoxdur qırmızı. Yəni orada da səhv eləmirəmsə, yəni biri buna qabaq olub, yəni xəta kimi şey. Amma bir şey qeyd eləmək istəyirəm ki, ümumiyyətcə gələcək üçün bütün klublarımıza deyirəm bunu. Əgər kimsə video beləncinə rolikləri təqdim edirsə, yəni çox xahiş edirəm ki, hər iki tərəfin şeylərini göstərsin. Fikirləri. Yəni istər xeyrinə də olan səhvləri göstərilsin, istər ziyanına da. Yəni digər epizodları təqdim edək, yəni kubok oyununda epizodlar var idi. Həmin qayın epizodu idi bu birinci epizod. Baxaq görək orada, bəli, burada penalti təyin olmalı idi. Əliyar da bunu etiraf edib, açıq-aşkar məhz buna görə də yəni Ceyhun da dediyi kimi özü müraciət edib, eyni zamanda müraciət etməsəydi belə böyük ehtimal, yəni cəza gözləyəcəyi də ola bilərdi. Müddəti qısa olsun, amma hər halda cəza gələcəkdi. Yəni, ümumiyyətcə bir şey əlavə eləmək istəyirəm. Buyur, yəni kiminsə işinə qarışmaq istəmirəm. Təbii ki, yəni Xəqani Məmmədov bizdə çox təcrübəlidir, neçə illərdir bizdən, yəni bu sahənin içindədir. Mənim şəxsi fikrimdir ki, bu oyuna Əliyarın təyinatı çox böyük səhv idi. Nəyə görə səhv idi? Çünki Əliyar bu illər həm Neftçiyə qarşı səhvlər olmuşdu, həm Qəbələyə qarşı səhvlər olmuşdu. Yəni bu oyunda Əliyarda əlavə təzyiq var idi ki, səhv eləməyin. Səhv penalti verməyin və yaxud nəsə oyunu korramayın. Sırf yəni bu 100 dənə belə epizoda düşsün Əliyar penalti verəcək. Mən elə fikirləşirəm. Yəni mən birinci təkrara baxdım, biz oyuna baxırdıq. Mən dedim ki, 3 dənə penal vermək olar bu penalda. Mən dedim ki, qoy təkrara baxaq. Dedim, ehtiyac yox təkrara baxmağa. Hələ telefonda mən baxırdım. Yəni açıq-aşkar görsən də penal Əliyar da epizoda yaxın idi. Yəni Əliyar psixoloji olaraq bu oyuna hazır deyil idi. Mən də razıyam səninlə. Çünki sanki yaxşı hazırlaşmamışdı bu oyuna. Əliyar həm də yəni ümumi oyuna yanaşması yanlış idi. Yəni mən özüm müdafiəçiyəm, baxırsan ki, iki oyun üst-üstə səhv eləyəndə artıq 3-cü oyun, 4-cü oyun təzyiq altına çıxırsan ki, ay bu dəqiqə səhv eləyəcəm, bacardım da bacara bilmirsən. Elədir. İkinci epizodu təqdim edeyim bu oyundan biraz sürətli olaraq o epizodlara da nəzər salaq. Bəli, bu Rəşad Sadiqovun ikinci sarı vərəqəni aldığı epizodu idi. Futbolçu özü də ciddi şəkildə etiraz edirdi ki, mən haqq eləmirdim orada ikinci sarını. Sizin fikirləriniz mənə görə, yəni əlini topun qarşısına almaq üçün atır. Məncə ikinci sarı vərəqə haqlı idi burada. Sizin fikirləriniz nədir? Salam, mən bir söz deyim. Əliyar Ağayev deyir ki, mən penalti qərarında o qədər haqlı idim ki, yəni özümə inanırdım. Oyunun hakimi inspektor Xəqani Məmmədov olub. Oyundan sonra bunlar koridorda üz-üzə gəliblər. Xəqani deyib ki, sən səhv elədin. Xəqani Məmmədov. Əliyar deyib ki, yox, mən əminəm. Epizodu yaxşı gördüm. Evə gedib internetdə baxandan sonra əmin olub ki, səhvdir. Əgər deyək ki, məsəl üçün həmin epizod penalti epizod birinci hissədə olsaydı, fasilədə buna dəqiq desəydilər ki, penalti deyil, açıb hardansa baxsaydı, bu epizodda Rəşad Sadiqova böyük ehtimal. İkinci sahanı göstərməyəcəkdi. Bilsin niyə görə? Bu hakim psixologiyasıdır. Səhvini bildisə, çünki əgər şans tapıb sığorta olmaq. İndi Qəbələ burada məsəl üçün əslində nədə haqlıdır? Deyir ki, olmayan penaltini vermişsən və Rəşad Sadiqova da ikinci sarını burada verməyə bilərdin. Həqiqətən də biz çox görmüşük ki, bəli, qaydalara görə Rəşad Sadiqova məncə haqq eləyirdi burada ikinci sarını. Amma o qədər olub ki, bu cür epizodlarda hakim ikinci sarı olduğuna görə güzəşt ediblər. Əliyar Ağayev penalti qərarında səhv olduğunu bilsəydi, burada Rəşad Sadiqova ikinci sarı, yəni avtomatik qırmızını verməyəcək. Amma səhv eləmirəmsə sonra bir epizod var Fəhmin. Bir o epizodu təqdim edeyim bizə. Üçüncü epizoda baxaq. Orada sanki var idi mi? Ortalamaq ki, var idi mi? Məncə də yox idi. Yəni indi baxaq görək. Yox idi, amma çox adam mən də oxudum internetdə. Nə yox idi? Orada hakimi aldanmaq ehtimalı birincidən sözsüz ki, çox idi. Burada niyə verməli, daha doğrusu verə bilərdi? Çünki Fəhmin qabaqlayır. Yəni topa birinci toxunur və avtomatik əgər ona toxunuş varsa, bu yıxılmalıdır. Yəni bu penaltidir. Bu tərəfdən yanaşma. Amma Fəhminin tullanışı biraz, yəni insanın yanı. Fəhm, bəli, addım atıb sonra yıxılandı. Elə biraz şübhələr yaranır. Şübhə yaranır, yəni hakim baxın. Fikirləriniz, yəni, Yəni yıxılmağa biraz nümayişkaranı oldu.
Amma var idi, eləmi? Yəni orada hakimlər komitəsinin iclasında dedilər bu penaltidir, amma mənə görə yəni məsəl üçün penalti deyil. Qəbələ Neftçi Qəbələ oyunundan danışırıq. İndi çempionat maçına gələk. Çempionat maçı da yetər qədər maraqlı alındı. 4 gol vuruldu və bu oyunda da bir epizod var idi ki, əksəriyyət onu kubok oyunundakı səhvə bağlayır. Daha doğrusu hakimlər komitəsinin jesti kimi qəbul edirdi, amma ilk öncə oyuna baxaq, sonra həmin epizodu təqdim edəcəyik. Rəşad Sadiqov topu ələ alır. Antonov yerinə qalır və penalti Rahil Məmmədovun hərəkətinə Rauf Cəbbarov penalti qiyməti verir. Təkrar izləyəcəyik. Aleksey Qay, yoxsa Agil Məmmədov, Aleksey Qay, Qay, Qay! Qol, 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 Qəbələ Sabahçı! Aleksey Qay! Lider yenə səhnədədir. Bolçu var Neftçidən, həmişəki kimi Künzəbələn, Jaironun başla zərbəsi və Bezatosnu komandanı qoldan xilas eləyir. Jairo az qala hesabı bərabərləşdirəcəkdi. Kifayət qədər təhlükəli epizod izlədici qolu izləmiş olacaqdır. Qayda pozulusu yoxdur. Rauf Cəbbarovun fikrincə bu sərt mübarizədir. Ruslan Qurbanov möhtəşəm qol 33-cü dəqiqədə. Ruslan Qurbanov hesabı bərabərləşdirir. Və hakimin üstünə gedir. Bu onun üçün təhlükəli bitə bilər. Sarı vərəqəsi var Ruslan Qurbanovun. Hakim Rauf Cəbbarova. Bax, bu hərəkətlər sarı vərəqəni gətirə bilər. Qolun təkrarını izləməyə dəyər. Yerlərinə alıblar. Arif Təşdəmirovun uzaq güncə. Agil Məmmədov çıxdı. Bir anlıq tərəddüd. Antonovun başla zərbəsi. Agil Məmmədov qoldan xilas edir bu dəfə Neftçini. Mövcudası hərsində də Arif Təşdəmirovun ötürməsi. Başla zərbə. Rəşad Sadiqov və qol! Və qol! Və qol! Və qol! Qəbələ ikinci topu vurur. 50-ci dəqiqədə Rəşad Sadiqov. Oyunun birinci hissəsində az qala meydanda hamıdan yaxşı təsir bağışlayan Rəşad Sadiqov ikinci hissənin əvvəlində komandası üçün çox vacib olan ikinci qola bax belə imza atırır məhz tamaşaçılar. Belə də eləyir, pressing var və bu pressing öz bəhrəsini verir Elşən Abdullayev, Elşənin zərbəsi və 2-2! Elşən Abdullayev hesabı bərabərləşdirir. 64-cü dəqiqədə Neftçi bərabərlik topunu vurur. Elşən Abdullayev, mən ilk sənə də xatırlayırsanız, Emin, demişdim ki, çərçivəyə düşə bilən, zərbələri qüvvətli olan futbolçudur. Bir yerindən Asifə qaytarır, Asif Məmmədov. Asif Məmmədovun cərmə meydançasına göndərdiyi top. Və 3-2, yox, bayraq havadadır. Muniz Abdullayevın bayraq havadadır. Qol çox yaxşı paslaşır. Bu dəqiqələrdə Neftçinin oyuncuları sol cinahda Məqsədi gördü. Məqsədi zərbəsi, top qapı çapından geri qayıdır. Qəbələnin bəxti gətirdi bu epizodda. Təkrarı izləməyə dəyər. Jairoya. Bitti. Bəli, bu oyun bərabərliklə bitdi. Fikirlərinizi öyrənmədən əvvəl bir həmin epizodu təqdim eləyək. Çünki o da müzakirə mövzusu oldu. Hətta kubokdakı həmin əliyarın səhvinə bağlayanlar da oldu. Bu da Antonov. Sizin fikrinizə görə burada penalti varmı? Baxın, yəni bir daha epizod təqdim olunacaq. Necə qərar verdi? Doğru qərar idimi bu? Sənan, oyundan sonra Qriqarçuk nə dedə CBC Sportun canlı yayımında bu epizodan bağlı soruşlandı. Dedi ki, mən ancaq öz komandam barədə danışa bilərəm, amma halbuki bir həftə bundan qabaq, bu oyundan 4 gün qabaq. Bakıdakı oyundan sonra penaltiyə üsyan eləmişdi. Mən bir şey deyim, yetərlidir bu epizod barədə. Bu oyunu kubokdakı Əliyarın səhvinə jest olaraq, yəni bu da qiymətləndirilən bu da, yəni bu nə mənim fikrimdir, yəni ümumi fikir buna gəldi, çıxdı ki, yəni Hakimlər Komitəsi Qəbələyə jest olaraq yəni bu penaltini verdilər. Ya, o fikirlə razılaşmıram ki, yəni bu əvvəzdən düşünülmüş jestdir. Sadəcə olaraq yenə sizə deyirəm ki, psixoloji təzyiqdir bu. Psixoloji təzyiqdir. Jest adını qoymaq yaxşı. Jesti düz demədik. Psixoloji təzyiqin nəticəsi gəldi, özünü göstərdi. Hakim fikirləşdi ki, belə deyir, Rauf Cəbbarov orada bir penalti olmayıb, Qəbələ üsyana qalxıb, mən də burada verməsəm və yaxud o haqlı olsa tam başqa vəziyyət yaranacaq. Bunların da kökündə nə yarandı? Mənim fikrimə görə Qəbələ artıq çempionluqdan əlini üzüb. Qalıb ümid əvvəldə, yəni kubokda niyə hakim qalxdı, ümid qalmışdı kuboka. Və orada da büdrəsəydilər, bu qədər transferi edən şəxslər rəhbərliyi qarşısında hesabat verməli idi.
və bu hesabatda nə deyəcəydilər? Bu hesabata hazırlıq gedirdi ki, onlar kubokun finalına çıxsınlar. Belə deyək də, Qəbələ rəhbərliyi, Qriqarçuk, Neftçi Qəbələ oyundan sonraki sərt çıxışları, bəyanatlarının meyvəsini bu oyunda bu penalti ilə gördülər. Mən razıyam. Yəni, tamam, mən də o eyni fikirdəyəm. Digər epizodda təqdim eləyək. O epizodda epizodları təqdim eləyək. Çünki orada da yəni, mübahisə doğuram. Bu, Neftçinin epizodudur. Son dəqiqələrdir. Penalti var idi mi? Mənə görə var idi. Amma verilmədi. Yəni, bir daha təqdim olunacaq. Baxın, Aniyete çıxır, topun qarşısını alır və yıxılır. İndi yaxından... Yox, sənəm. Rəşadın fikrini bilmək istəyir. Var, ya toxunuş, amma belə toxunuşlara penalti verilmək. Yəni, toxunuş deyəndə ona penalti verirsənsə, buna da haqqını verilməz. Sənəm, bir sizin necə deyək. Aniyete Azərbaycan çempiyonatı, 20 illik Azərbaycan çempiyonatına gəlmiş keçmiş bir nömrəli simulyant. Yəni, bunun kimi futbolçu mən görməmişim, yəqin bir də gəlməyəcək. Yəni, buna qədər Nurlan Novruzov idi. Yəni, Nurlan buna baxanda çox şükürlüdür. Yəni, yanından yel əsən kimi özün yeri atır. Və ona görə belə deyək, o yalancı çoban misalı. Çoban kənd əhalisinə məzənir ki, sürüyə canavar girib, sürünü canavar parçalayıb. 2 dəfə, 3 dəfə gəlirlər və 4-cü dəfə doğrudan da canavar sürüyə baskın eləyəndə çoban qışqırır, heç kim ona inanmır. Yəni, həmin məsələdir. Bu, o qədər yıxılıb ki, o qədər hakimləri aldatmağa cəhd edib ki, o qədər rəqib komandan belə heysiyyatını oynayıb ki, artıq buna heç kim inanmır. Onda sən sözün elə çıxır ki, penaltini sadəcə hakim inanmadı. Yox, mən bundan qabaq onsuz da deyim ki, buna penalti verilməz. Digər bir epizodu təqdim eləyək, görək orada var idim deyə, səhv etmirəmsə, daha bir epizod var idi. Burada Ruslan Qurbanova sarı vərəqə təqdim olunur. Bu indi daha aydın görünəcək. Sizcə qırmızı verilə bilərdimi burada? İndi təkrarı təqdim olunacaq sizə. Stankovic-di, topu qazanır. Yəni, burada zərbə var. Yəni, sənəm, burada 100%, yəni, burada, bax, bu epizoda, qırmızı verməyən hakim bir də hakimliyə eləməməlidir. Yəni, Rauf Cabbarov bu oyunu bərbad idarə elədi. Yəni, qırmızı vərəqə idi, nəmi, Rəşad? Fikrimcə, kontakt varsa qırmızı vərəqə idi. Yəni, bilmirəm, kontakt yoxdursa ona verilir-verilmir. O qaydanı bilmirəm. Amma yəni, belə əgər kontakt varsa 100% qırmızıdır. Bax, yəni adamın məqsədi arxadan rəqibə bilərəkdən ayağına zərbə vurmaqdır. Bu qırmızı vərəqədir. Bunun başqa adı yoxdur futbolda. Bu arada danışacaq, Rəşad, deyəsən, epizodlara çox yer ayırdıq. Amma ümumi fikirlərini qarşınıza artıq bəlli məsələdir ki, neçə müddətdə Avroliqanın play-offu, sonra qrupları və Çempionlar Liqasının qrupu sədaları gəlməyə başlayıb. Hələ tələbə çevrilməyib tam deyək. Ağırdımı və yaxud qorxudurmu sizi? Ümumiyyətcə, hər il biz hər dəfə çempion olduqda o Çempionlar Liqası söhbəti gedir. Təbii ki, ağırdır, qorxudur, qorxudmur, amma məsuliyyətdir. Çünki biz futbolçuları dərk edirik ki, bu işi eləmək asanda olmayacaq, amma çalışacaq, hazırlaşacaq, əlimizdən gələnəcək ki, əlbəttə kim istəməz Çempionlar Liqasının qrupunda oynasın. Bəlkə də mənim üçün son şanslardan biri olacaq. Yəni, ümumiyyətcə, mən həmişə demişəm ki, Avroliqdə çıxış eləmək Çempionlar Liqindən asandır. Nəyə görə? Çünki Çempionlar Liqində hər bir komanda ölkəsinin çempionudur. Və oyunlar da olur iyulun ortasında. Baxırsan ki, bütün çempionlar heyətlərini qoruyurlar. Ən az heç olmasa transferin sonuna qədər ki, bu Çempionlar Liqasını oynayaq. Və hamı da Çempionlar Liqasında çox ciddi hazırlaşır. Və ona görə düşünürəm ki, orada düşən hər bir rəqib, yəni, oynamaq bizim üçün asan da olmayacaq, çətin və ağır oyunlar gözləyir bizi. Xüsusilə də çətin birinci mərhələdəki oyunumuz olacaq. İstər-istəməz o periodda komanda tam hazır olmur. Özünüz də gördünüz, keçən Rudarla necə ağır getdi oyunlarımız. Və ona görə də ən bizim üçün təhlükəli birinci mərhələdəki birinci oyun olacaq. Qarabağ bəxtli komandadır mı? Bəxtli? Ümumiyyətcə, mən bəxt sözünə belə çox yer verən insan deyiləm həyatımda. Fikirləşirəm ki, hər şey Allahın qədərindədir, Allahın istəyi ilə bağlıdır. Əgər bugün sən bunu yaşayırsansa, deməli, Allah bunu istəyib. Nəyə görə dedim, Astana Çempionlar Liqasına qrupuna düşdür, amma püşkdə deyilənə görə, yəni ümumiyyət fikir də bu idi, görünən də bu idi ki, Astananın qarşısına çıxanlar da, yəni orada öz dairəsində ümumi götürəndə ən uyğun rəqiblər oldu. Püşkdən çox danışmaq istəmirəm nəyə görə, yəni fikirləşirəm ki, birdən Allah təala bizə asan rəqib verər və sonra da yardım eləməz, elə asan rəqibə məqlub olarıq. Yəni, Allahdan istəyəm odur ki, məsləhətli rəqib kimdirsə onu bizə nəsib eləsin. İnşallah biz də çox istəyirik, amma asan da olmayacaq, özünüz də bilirsiniz ki, ciddi rəqiblər var. Zalzburg kimi rəqib düşdü, o birisi Celtic kimi rəqib düşdü bizə.
Hasan çətin yol gözləyir bizə. Ona görə də çox ciddi hazırlaşmalıyıq. Rəşad, Kəpəz var. Yəni Interin bəlli məsələdir ki, Inter getməyəcək. Yəni belə bir vəziyyət yaranıb ki, Azərbaycan çempionatında 6-cı yeri tutan komanda Avropa kuboklarda oynaya bilər. Yəni təcrübəli biri kimi bu bizə belə deyək, Azalın orada olması, Kəpəzin orada olması mənfi cəhətdir, yoxsa yəni bundan qorxmamaq lazımdır? Mənfi cəhətlər də var, təbii ki, müsbət cəhətlər də var. Yəni müsbət odur ki, bu komanda Avroliqa düşüb, rəhbərlik daha həvəsli olacaqlar. Gələn il istər-istəməz komanda daha yaxşı hazırlaşacaq. Ümidvaram ki, yaxşı oyunçular transfer edəcəklər. Mənfi cəhət odur ki, hər iki komandanın, məsəl üçün, istər Kəpəzi götürək, istər Azalı götürək, reytingi yoxdur və birinci mərhələdən güclü rəqib düşəcək olaraq. Yəni, məsəl üçün, Qəbələdir, indi Qarabağdır və yaxud Neftçidir. İllər boyu topladığı xal hesabına görə baxırsan ki, daha münasib rəqiblər düşür, zəif deməyək, amma reytingi olmayan komandalara birbaşa güclü rəqiblər düşəcək. Bu mənfi cəhətidir. Bir də ki, yəni, şərtdir ki, komandalara əl gəzdirilsin Avroliq qabağı. Yəni, bu da artıq rəhbərlikdən tələbdir. Çox istəyərdim, bilirəm ki, Şahin müəllim də, Tərlan müəllim də istəyərdi ki, heyətləri daha güclü olsun, daha geniş olsun. Yəni, bizim də rəhbərliklərdən xahişimiz odur ki, yəni, məclislərin istədiyi yəni, o transfer siyasıdır, istənilən o şərait yaradılsın ki, yəni, çox vacibdir, baxarsan ki, bir mərhələ keçərlər, iki mərhələ keçərlər, bu komandanın inkişafı üçün irəli atılmış böyük bir addım olar gələcəkdə. Yəni, amma yenə də inanıram ki, hər ikisi də əzimkar komandadır, hələ Neftçi də var, yəni, necə deyirlər, hər üçü də hansı düşsə Avroliqa. Üzümüz qara olmayacaq. Fikirləşəm ki, inşallah maraqlı olacaq. Ceyhun, heyətə əl gəzdirilməsi ilə bağlı bildirdi Rəşad. Qarabağın heyətinə əl gəzdirməyə ehtiyacı varmı? Sözsüz ki, var. Ümumiyyətlə, hər bir, əksər komandaların, yəni dünyanın top klublar, top 5-6 top klubunun çıxmaq şərtində bütün komandaların güclənməsinə həmişə ehtiyacı var. Qarabağda da, yəni bu illəri bəzi futbolçular, bəzi transferlər deyək ki, ümidləri doğrultmadılar. Yəqin ki, onlardan biri ikisi gedəcək. Və yerli futbolçular az şans qazananlar var. Ola bilər kimsə onlardan geçsin. İcarədə olanlar var, məsəl üçün, Kəpəzdə. Namiq Ələskərov, yəni mənə görə 99% qayıdacaq. Yəni 100 də deyə bilərəm buna. İnşallah ki, bir şey olmasın. Çünki mənə görə Namiq Qarabağda rəqabəti gücdən komanda daxili rəqabəti gücləndirə biləcək bir futbolçu, xüsusən cinahlarda. Amma Tərlan Quliyevlə Şəhriyar Əliyevin yəni bu komandada açıqdır. Yəni 18-də də yeri yoxdur. Yəni mən elə görürəm ki, yəni bu komandada 18-də də onlara yeri yoxdur. Kim getməlidir səncə Qarabağ? Kim getməlidir? Valla belə ilk baxışdan görünür ki, Əl-Hərbi gedəcək. Çünki ikinci dövrəni oynamadı. Əl-Hərbi Əlcədə yox. Samuel Armenteros gedə bilər mənə görə. Yəni yaxşı bir hücumçu onun yerinə tapmaq olar, yer tapsalar. Çünki açığı yəni bu dəqiqə Mahir Mədətov, Reynaldo ilə Reynaldo, Mahir Mədətov bunlar ikisi bu işi götürə bilərlər hücumda. Belə görünür, amma istənilən orada bir hücumçu lazımdır. Cinaha Namiq Ələskərov gəlsə, cinah futbolçularından yəqin ki, kimsə yenə gedə bilər. Yəni Cavid Tağıyevlə Əfrandan ikisindən biri gedə bilər, mən elə görürəm. Belə müdafiədə onsa stoper Qarabağda azdır. Yəni Elvin Yunuszadə var, Rəşadın Bədavidən başqa. Belə də ki, yəni əsasən bunlar, yəni qalan belə baxan hamısı lazımlı futbolçular. Rəşad necə düşünür? Hansı mövqeləri gücləndirməyə ehtiyac var Qarabağda? Yəni hər bir komandanın oyunçusu bilirəm ki, istəyir ki, heyətimiz daha da güclü olsun, günü-gündən də güclənsin ki, yaxşı nəticələr əldə etmək üçün. Amma sırf hansı mövqedir, hansı oyunçu getsə, hansı oyunçu gəlsə, ad demə. Yəni mövqe olaraq deyim. Düzgün olmaz. Yaxşı, birim mən deyim hücumçu. Axşam veriliş gedə-gedə komanda yoldaşlarına zəng edəcəklər, hə? Yox, yəni bu düzgün olmaz. Yəni izləyənlər hansı? Mənim açılım. Ümumiyyətlə, mənim bu haqda fikirləşməyim də düzgün deyil. Yəni mən boynuma düşən öz yüküm var. Mən çalışıram, o yükümü daşıyım. Təbii ki, aydın məsələ ki, məşqçilər korpusu bu haqda düşünürlər və düzgün olan qərarları verəcəklər. İnşallah ki, xeyrisi ilə komandamıza, əgər oyunçu lazımdırsa, ya getmək lazımdırsa, bu addımlar atılacaq. Rəşad, məşqçilər kursunun axı nə oldu? Məşqçilər kursu, yəni dünənləri məlum oldu. Yəni çox şükür Allah olsun ki, B kateqoriyasını yəni uğurla keçə bildim. Mənim üçün çox maraqlı oldu bu kurslar. Gözlədiyimdən də çox maraqlı keçdi. Hətta da hərdən darıxıram o dərslər üçün. Belə ümumiyyətlə dərsə meyilli insan deyiləm, amma bu dərslər mənə çox maraqlı keçdi.
A kursuna qatılmaq fikrin var bundan sonra? Bəli, planımda var A kursuna qatılmaq. İndi onu nə vaxt, nə cür onun sonra yenə məşqlərlə həm Robert Prasinski ilə məsləhətləşəcəm, həm də Qurban Qurbanovla ki, eləyə nə yığmanı oynara, nə də klubdakı oynarıma təsir eləməsin. Uyğun bir vaxtda düşsə A kateqoriyada oxumaq istəyirəm. Çünki elmi artırmaq istəyirəm, savadımı artırmaq istəyirəm. Fürsətdir. Məndən də yaxşı yararlanmaq istəyirəm. Bu günləri bizdə futbolumuzun əsas problemi mənim fikrimcə elmsizlikdir. Yəni hər bir sahədə. Mən çox istəyərdim ki, Rəşad, sən bu növbəti futbol mövsümündə bu kursu oxumağa vaxtın olmasın. İnşallah, mən də elə istəyərdim elə olsun ki, həm qrup mərhələsində oynayaq, həm də çempionatda, həm də yığmanın istədiyim səviyyədə nəticələr verə bilər ki, başım bərk qarışıq olsun. Sənin uşaqlıq məşqlərindən biri Vaqif mənim, belə bir, o kurslara bir növ, mən səhv eləməmişsə bir ay yarım, iki ay bundan qabaq oxumuşdum, tənqidə yanaşmışdı. Vaqif Paşayev. Vaqif Paşayev. Ümumiyyətcə, bilmirəm Vaqif müəllim niyə ona tənqid yanaşıb. Mən bütün futbol insanlarına, bütün futbolda olan insanlara məsləhət görürəm ki, heç oxumasalar belə hərdən bir gedib 3-4 dərs otursunlar. Yəni, elmlərini artırsınlar, savadlarını artırsınlar. Yəni, bu, bugünkü futbolun reallığıdır. Yəni, bugün onunla razılaşmamaq, bugün onunla qatlaşmamaq, o deməkdir ki, futbolu, nə bilim, arxavı çevirsən, deyəcək ki, yəni, futbol səhvdir, düzünü mən bilirəm. Sən bildiyində reytingdə neçənci yerdəyik və yaxud nəticələrimiz nə vəziyyətdədir, biz bildiyimiz budur. Yəni, bu bizə öyrədilənlər, yəni istər Aslan müəllimin öyrətdikləri, istər Osman müəllimin öyrətdikləri bizə, özlərinə bir şey öyrətmirlər bizə. Onlar hamısı bütün UEFA proqramı ilə keçir, mən daim onlarla orada danışıram, maraqlanıram, yəni elmi artırmaq istəyirəm, ancaq UEFA proqramı ilə bizə dərslər keçirlər. İmtihanlarda da Bernard Lippert də iştirak elədi, onun da öz sualları vardı, o da qıraqdan izlədi bizi. Yəni, sırf UEFA proqramıdır. Yəni, bugün bütün dünya məşqlərini götürsən, baxırsan ki, bu proqramla gedirlər. Mən, məsələn, Robert Prasinski ilə işləyirəm milli yığmada, baxıram ki, orada mənə keçirilənləri neçədən elementlər var ki, toplantıda, məsələn, o eləyir, toplantıda danışır və yaxud məşq prosesi vaxtında keçir. Baxıram ki, hamısı ona uyğun keçir də və yaxud indi baxıram Qurban məşq prosesi. Mən həmişə elə bilirdim ki, hərəsinin öz fəlsəfəsi var, elə verirlər, amma indi baxırsan ki, maraqlanıram, indi ondan sonra gedib, məsələn, Qurban danışıram ki, bəs bunu verirdi, bunu niyə verirdi, bunu belə. Hamısı görürəm ki, proqramlı şəkildə bu hamısı UEFA-nın proqramıdır. Və məsləhət görərdim ki, heç kim təkəbbür eləməsin, heç kim özünü yuxarıdan aparmasın, kimsə nəsə öyrənmək istəyirsə, mütləq, necə deyərlər, belə bir söz, diz atıb oxumalıdır. Yəni, onu eləməsən, heç vaxt yəni, uğur əldə eləməyəcəksin. Fikirlər maraqlıdır, ümid edirik ki, sən də istədiklərindən ayrılacaqsan. Növbəti təqvimləri təqdim edək. Həftə içində kubok oyunları var. İlk oyun Inter meydanında Qarabağ 4-0 hesabı ilə qalib gəlib və digər oyunda isə Qəbələ-Neftçi maçı başlayacaq. Qeyd etdiyimiz kimi Qəbələ-Neftçi oyunu 1-1 hesabı, ilk oyun 1-1 hesabı ilə yekunlaşmışdı və bu dəfə Qəbələdə maç keçiriləcək. Eyni zamanda növbəti tur, yəni həftə sonu gözlənilir və bu turdakı hansı komandalar qarşılaşacaq, onları sizlərə təqdim edək. Zirə Qəbələ maçı olacaq, Neftçi Azarla qarşılaşacaq, Xəzər Lənkəran, Lənkəranda Kəpəzlə üz-üzə gələcək və Rəvan Interlə meydana çıxacaq, öz meydanında oynayacaq, Interi qəbul edəcək və Qarabağın rəqibi Sumqayıt olacaq. Beləcə, vaxtımız yekunlaşır. Rəşad, sənə təşəkkürümüzü bildiririk. Həmişə kimi səmimi açıqlamalara görə. Ümid edirik ki, uğurların davam edəcək. Bir daha çempionluq nasibətlə səni və komandanı təbrik edirik. Cəmin minnətdarlığımı bildirəm gəldiyinə görə. Bizə ayrılan vaxt isə yekunlaşdı. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.